Sual belədir: bidət əhlinə hansısa yardımda bulunmaq olarmı, sədəqə, kömək və s.? Cavab odur ki, ümumiyyətlə, bidət əhlinə kömək məsələsində, yardım məsələsində baxılır məsləhətə və məfsədətə. Məsələ, tutaq xavariclər. Əgər sən buna pul versən, kömək eləsən, silah alıb gedib müsəlman qan tökəcəksə, ona kömək olunmur. Və yaxud da başqa birisinə, məsələ, tutaq bir dənə, məsələ, başqa xurafi təriqətlərdən biri var. Məsələ, qaldırıb versən ona, məsələ, pulu gedib, məsələ, sünnəyə müxalif olan şeylərdə sərf edəcək. Məsələ, gedib mövlüd eləyəcək. Və bunun kimi şeylər. Ümumiyyətlə, baxılır məsləhətə, mənfəətə baxılır və ona görə hərəkət olunur. Əsli odur ki, İslamı sabit olan hər kəsə, hansı adam ki, müsəlmandır. Müsəlmandır, İslam səhvindədir və tövhid əhlindən sayılır. Ümumiyyətlə, İslam dairəsindən çıxmayıb. O adamlar müsəlman hüquqları olaraq onlara kömək eləmək olar. Məsələn, tutaq ki, acdır, paltarı yoxdur və s. kimi. Müsəlman hökmü olaraq. Amma qaldı təfsilatına gəldikdə, məsələn, bu kömək onu, məsələn, hara aparar və yaxud etdiyin bu köməklə o nə edər? Bu məsələyə gəldikdə baxmaq lazımdır ki, hətta etdiyin kömək günaham sərf olunur və yaxud da sağlam sərf olunur və buna görə davranılır. Allah İxlasla.com saytı tərəfindən təqdim olundu.